Daxili işlər orqanlarında yeni təyinat olub. Baku Post AZ-ın məlumatına görə Nazir Vilayət Eyvazovun əmri ilə sabiq Daxili İşlər Naziri Ramil Usubovun kiçik oğlu Polkovnik Raul Usubov Qarabağ rayon polis idarəsinin mühafizə idarəsinə rəis təyin edilib. Qeyd edək ki, Raul Usubov indiyə qədər Daxili İşlər Nazirliyinin baş cinayət axtarışı idarəsində müxtəlif vəzifələrdə çalışıb.